kullanmayı, xeyir de, şer de insanın iradesine bağlı da deyimi var. Bu ne kadar doğru bir deyimi soruşur. Cümləsi mübarək olsun bütün bizi izləyənlərin. Minnətdarım xanım redaktor, bu sual mükəmməl bir sualdır. Buyurun. Xeyir və şər ümumiyyətlə nisbi anlayışlardır. Biz şəri xeyrə çevirməyi bacarmalıyıq. Bilirsiniz, hər hansı bir hadisə bizi qane etmirsə, bizim üçün xoş olmayan bir hadisə də demək deyil ki, şərdir. Biz xoşa gəlməz hadisələr qarşılığında hansı mövqeyini tuturuq, o önəmlidir. Yəni, bizim təbii ki, iradəmizin bu məsələdə rolu var. Bizim başımıza gələn hadisələr bizim əməllərimizlə, niyyətlərimizlə əlaqəlidir. Yəni, haqq etdiklərimiz mi? Bəzən də haqq etmədiklərimiz də olur. İnsanın dərəcəsinin ucalması üçün Allah övliyalarına da sınaqlar verir, şərə düşürlər. Həzrəti Yusifdən misal çəkdi və çox övliyalar Allah dostları. Resulallahın özü, onun ev xalqının özü. Bəli, bəli, çox şərə böhtana məruz qalır. Heç də hər bir şərə böhtana düşən insan günahın nəticəsində buna düşməyib. Bəzi hallarda Allah bu vasitələrlə bizim dözümümüzü yoxlayır. Nə qədər özünə bağlı olduğumuzu imtihana çəkir. Sınaqdır. Ona görə də bizim də hər bir halda əməllərimiz bu düyünlərin açılmasına xidmət göstərir.